Demek öz insanlarımız taksirkardır ki, rüşvet verir neyse edirlər. Eğer bizim insanlar rüşvet vermezse, hansısa işi görmeye göre, özleri kanun çerçevesinde tələb eləsələr, yani ki, eğer icra bahçesi bunun işine bakmıyorsa, yukarı organlar var. Yukarı organlara müraciət edilir, tələb eləsinler, pulla vəziyyətdən çıxmasınlar özlerine. Bugünkü günə qədər prezidentimiz çox yani ki, bir şəraitlər bulub insanlar üçün, yani ki, insanlarla bir-bir, biz hamımız çox razıyıq öz prezidentimizdən. Amma prezidentin yan görəsində seçilmiş icra bahçıları çox mənəçilik görədirlər, əziyyət verirlər prezidentə. Yani ki, onun o qədər də vaxtı yoxdur ki, hamısı öz işinə məsuliyyətli olmalıdır. Hamısını prezident öz üzərinə götürə bilməz axı, o sənə vəzifəni verir. Sen onunla bacarmalısın, sen düzgün işlemelisin. Delilerine ne ad vermek olar? Grabitel, tüfeyli. Gerek insan öz vəzifesine cevap veriyorlar. Yaxşı işleyen, cemaatı gören, neler olur? Kollektivin qeydine kalmak lazım. Bir bu memurlar kaldırın satsın üniversitesini sana. Kaldırın reyini, kaldırın üstüneyini seçildi. Mesela bu dediğimiz rayonların güzel baktıkları ki var. Niye o rayonların reyini seçildi? O rayonlarda akıl ayıklı insanlar var. Kaldın derdini bilen, kaldın problemlerini, kaygılarını bilen insanlar var. Rüşvet almak adamı korkak, gözü kör gelirliğe. Ne lazım? Ayı bozulurlara, vəziyyətdə prezidentin arka durmalar. İsteyir icra başçı olsun, size belə insanlar olsun, dövlətə və dövlətin başçısına hörmətli prezidentimizə dayaq olmalıdırlar. Rüşvət eləməli döyürlər. Bu qədər şəhidin, bu qədər əskərlərimizin qabağında hər şey eləyir prezident. Amma icra başçıları düzgün hərəkət eləmirlər. Əgər onlarda səhv varsa, onlar düzgün hərəkət eləmirlər. Qulağınızı açın, eşidin. Rüşvətxorluq və korrupsiya milləti uçuruma aparır.